Salam dostlar, növbət dərsimizdə xoş gördük sizi və bugün sizə mən Trimola göstərəcəm. İlk olaraq bir qısaca mən sizə göstərirəm nə olan şeydir bu Trimola. Trimolanı biz ifa eləmək üçün ilk olaraq mən sizə göstərirəm bu forma nədir, nə cür olur bu trimola, yəni bu səviyyəyə gətirib çatdırmaq. İlk olaraq bu zərbələrdən başlayırıq. Yenə göstərirəm sizə. Trimola bizə vacib olan yəni məşğələlərdən biridir. Bu trimola çünki bizə gələcəkdə növbəti dərslərimizdə hər bir ritmdə texnikalar olacaq. Yəni xırdalıqlar olacaq, hər ritmin öz xırdalığı. Və bu trimola bizə çox kömək edəcək. Həmin texnikaları asanlıqla rahat çalmağa, rahat ifa etməyə. Və bunun məşğələləri də var trimolanın. Misal üçün, bir qısa bir ritmdə mən sizə trimola ilə texnika göstərəcəm. Adicə, keçən dərslərimizdə keçdiyimiz yallı ritmində və yaxud cəngi ritmində. Və yallı ritmində mən sizə göstərirəm texnikanı trimola ilə. Və belə, bugünkü dərsimiz trimola idi və mən sizə göstərdim. Bu cür məşğul olsanız, mən sizə göstərdiyim kimi trimolanı rahat şəkildə ifa edə biləcəksiniz. Növbəti ritmimiz olacaq özbək ritmi. Bu tutmayla özbək ritmidir.
ilk olarak. Alt el sıtma, alt el sıtma. Və şapalaqla olan özbər ritmini mən sizə göstərəcəm. Burada da yenə 6 əl, üst əl, 6 əl, üst əl. Biraz pauzalar gözləsək, alınacaq bu ritm sizdə də. Və bugünlük bu qədər. Növbət dərslərimizdə görüşənədək. Hələlik.